20-ci əsr daha çox elmin, texnikanın sürətli inkişafı, yeni texnologiyaların yarandığı, daha geniş mənada isə informasiya əsri kimi tarixə düşüb. Hər dəfə bizi təəccübləndirən robotlar, kosmosa səyahət, biri-birindən fərqli yeni telefon, avtomobil markaları və s. Bəs bu dəfə hansı yeniliklər var? Xəbərdar olmaq istəyirsinizsə, başlayaq. Sabahınız xeyir, Texno Səhər efirdədir. 10 il bundan əvvəl bu telefon markası ən yaxşılardan hesab olunurdu. Əgər əlinizdə o telefon var idisə, o zaman sizə baxışlarda fərqli olurdum. Artıq, deyəsən, həmin telefon markası tarixə qovuşacaq. Söhbət BlackBerry-dən gedir, belə ki, yeni BlackBerry smartfonunun istehsalından imtina olunub. 2020-ci ilin ortalarından BlackBerry brendinin lisensiyasına sahib Amerika Onward Mobility şirkəti sözü gedən brend altında yeni smartfon istehsal ideyasından imtina edib. Güman edilir ki, şirkət 2022-ci ildə minimum 1 ədəd BlackBerry smartfonunu təqdim edəcək, lakin keçən il bu brendin heç bir yeni məhsulu təqdim olunmadı. 2021-ci ilin sonunda məlumat ortaya çıxmışdı ki, şirkət fiziki klaviaturaya və 5G şəbəkə dəstəyinə sahib yeni BlackBerry modelini təqdim etməyə planlaşdırır. İndi isə məlum olub ki, Onward Mobility BlackBerry brendinin inkişaf etdirilməsi ideyasından imtina edib. Sözü gedən layihənin uğursuz olduğuna işarə edən daha bir sübut ondan ibarətdir ki, şirkət yarım il ərzində heç bir yeni smartfon, hətta planlaşdırılan smartfonun render fotolarını belə təqdim etməyib. Hətta əgər hansısa BlackBerry modelinin hazırlanması planlaşdırılırsa da, bu artıq ideya olaraq qalacaq. Qeyd edək ki, şirkət planlaşdırılan smartfonun hansı xarici görünüşə sahib olacağı barəsində məlumat verməmişdi. İnternetdə məlumatlar ortaya çıxmışdı ki, şirkət smartfon dizaynına hansısa radikal dəyişikliyi əlavə etməyə planlaşdırmır və bu məsələdə əvvəlki BlackBerry modellərinin dizaynlarına istiqamətlənməyi üstün tutur. Bəzi mənbələr qeyd edirlər ki, şirkət 2015-ci ildə təqdim edilmiş BlackBerry Priv smartfonunun dizaynına bənzər bir xarici görünüşə sahib smartfon təqdim edə bilər. Qeyd edək ki, BlackBerry Priv smartfonu Android əməliyyat sistemi ilə çalışan ilk BlackBerry modeli olmuşdu. Onward Mobility şirkətinin yeni BlackBerry smartfonunun hazırlanmasından imtina etməsi əsas səbəbi həmçinin Kanadanın BlackBerry şirkətinin smartfonlarla bağlı patentlərini satması ilə əlaqəli ola bilər. Smartfonlarla bağlı bütün patentləri 600 milyon dollara başqa bir şirkət alıb. Sözü gedən şirkət daha öncə smartfon bazarı ilə əlaqəli olmayıb. Əvvəlki buraxılışlarımızda sizə Tesla haqqında məlumat vermişdik. İndi isə xəbəriniz olsun ki, Tesla özünün yeni tətbiqlər mağazası üzərində çalışır. Ortaya çıxmış yeni məlumatlara əsasən Tesla şirkəti özünün tətbiqlər mağazası üzərində çalışır. Onun sayəsində Tesla elektromobillərinin sahibləri öz elektromobillərindən müxtəlif tətbiqləri yükləyə biləcəklər. Bu bir növ Google Play Store və App Store kimi platformalardan tətbiqlərin yüklənmələrinə bənzəyəcək. Teslanın öz tətbiqlər mağazası üzərində çalışması barəsində ilk məlumatlar hələ keçən ilin dekabr ayında ortaya çıxmışdı. Həmin vaxt şirkət öz elektromobilləri üçün nəzərdə tutulmuş yeni istifadəçi interfeysini təqdim etmişdi və istifadəçilər aşkar etmişdilər ki, interfeysin aşağı hissəsində ayarlana bilən ikonlar paneli mövcuddur. Bunun sayəsində istifadəçilər belə qənaətə gəldilər ki, Tesla özünün tətbiqlər mağazası üzərində çalışır. İnternetdə hətta məlumat yayılmışdı ki, Elon Musk Teslanın tətbiqlər mağazasını yanvar ayının sonunda şirkətin maliyyə nəticələrini elan edən zaman anons edəcək. Digər bir məlumata əsasən isə Tesla tətbiqlər mağazası üzərində 2021-ci ilin may ayından çalışır və onu Tesla Cybertruck-ın satışa çıxmasından öncə istifadəyə verəcək. Texnologiya aləmində baş verənlərdən bugünlük bu qədər. Siz isə Texno Səhəri hər gün gözləyin. Hələlik!